her sabah gözlerim seni. Mavi ışık kimi önündeyim ben. Her gece her sabah gözlerim seni. Mavi ışık kimi önündeyim ben. İzler güneş dolu gözlerim seni. Her yerde her zaman seninleyim ben. İzler güneş dolu gözlerim seni. Her yerde her zaman seninleyim ben. Saadet, saadet, seslerim seni. Saadet, saadet, seslerim seni. Gönüller beslini arzular, adına nermeler yazırlar. Benimdir özellik mehebet, saadet, saadet, saadet. Gel seni gözleyir bu bağlar, gel. Üzümü dermişem ey dil dar, gel. Yolunu gösteren ey yar, gel. Gel seni gözleyir bu bağlar, gel. Üzümü dermişem ey dil dar, gel. Yolunu gösteren ey yar, gel. Bahçamın şöhreti is ses salıp her yana. İşimiz zehmetimiz düşmüştür dastana. Buyurup dostlar Azerbaycan'a. Buyurup dostlar Azerbaycan'a. Gel seni gözleyir bu bağlar, gel. Üzümü dermişem ey dildar, gel. Yolunu gözlerem ey yar, gel. Gel seni gözleyir bu bağlar, gel. Üzümü dermişem ey dildar, gel. Yolunu gözlerem ey yar, gel. Yolunu gözlerem ey yar, gel. Yolunu gözlerem ey yar, gel. İki neferden ibaret yani ansambulla ancak böyle seslendirebilirik. Çok da güzel seslendi. Necəsiz? Sabahınız xeyir olsun. Bütün gençler Arif müəllimdən nümunə götürsünler məncə. Sadece de gelmişsiniz. Elektriçka. Təsəvvür edin ki, mən özüm işe gəlirəm, görəm Arif mən oturub burada. Yəni, belə punktual, belə məsuliyyətli insan yoxdur. Allah sizə can sağlığı versin. Məhəmməd, öz... Aa, Sumqayıqdan gəlir. Ay, maşallah. Beş işləmiş dururam. Maşallah. Nə danışırsınız? Lahi, beş işləmiş kişi durur ki, gəlsin, məni görsün. Yəni. Tanıdım onu demək. Ay, mən onu etiraf edirəm, mən onu gözlərinizdən hiss edirəm, Arif əlim. Məhəmməd, necə keçdi imtihan? Çox sağ olun, imtihan. Yaxşıdır, hələ birinci idi. Hələ altısı durur, beşi durur. Mən niyə sən Məhəmməd bilirəm? Beş imtihanımız irəlidə. Məhəmməd, sən İsmailsan. Məhəmməd İsmail, sənətlə kağıt əksinir. Amma hansını istəyirsiniz deyə bilər. Necə yəni kağıt? Mənim İsmail babamın adı da, Məhəmməd isə babamın atasının adı. İkisinin də adı mənim üzərindədir. Öz adın nədir bəs? Siz ona eski tapçasını deyirsiniz daha. İsmail deyir amma belə Məhəmməd də deyənlər çoxdur. Sizsiz daxil olun. Nə bilim, mən nəsə Məhəmməd yaraşdırmışam, elə ilk gündə Məhəmməd deyirəm. Çox güzəl, olsun. Yoxlamaq lazımdır məncə də. Amma sən özün olsan nə qoyardın adı bu? Baba, babanın babası, öz adın. Nə olardı? Valla elə İsmail... Çoxluq İsmail deyə müraciət edir deyə artıq İsmail evdə qısaca nə deyirlər? Qaqaş. Qaqaş. Ay, çox oğlan uşaqlarını qaqaş deyirlər də evdə. Qaqaş. Yanındakı bacıya eşq olsun. Mərdəkən də. Gözəllər gözəli. Maşallah sizə, maşallah sizə. Başlayırıq. Başlayırıq. Nəftənin artıq ikinci günündəyik. Və
Lalə xanım, mətbəximiz boşdur bugün. Və bir neçə gündür artıq, hətta ələxsus dünən, sosial şəbəkəm əməli başlı bir-birinə qarışıb. Xəbər portalları, şov saytları, hamı yazır, pozur. İnsanlar ən çox da, bilirsiniz ki, sənət insanlarını itirəndən sonra onların bir müddət söz-söhbəti gəzir. Hamı onlardan danışır, onlar haqqında yazır. Hansı ki, illərdir bəlkə də xatırlamadıqları o sənətkara, hətta dünən Tolikin səhifəsində də girdim, dözə bilmədim, qeyd elədim ki, mən də efirdə dünən əslində səsləndirdim bütün bunları ki, qiymət vermədiyimiz, dəyərləndirmədiyimiz, hətta belə deyim, zənglərini belə çox vaxt açmadığımız məşhurlar var, o tanınmışlar var ki, dünyasını dəyişəndən sonra bir sənətkar, sənətkar heyf başlığı altında çox böyük, uzun-uzadı dastanlar, sözlər yazırlar. Amma əlbəttə ki, bu dastanların, bu yazıların heç kimə bir faydası yoxdur. Çünki artıq o sənətkar dünyasını dəyişmiş olur və onun bütün bunlardan inanın ki, xəbər olmur. Kim onun haqqında nə dedi, nə yazdı, nə düşündü. Sadəcə olaraq mən buradan üzümü tutmaq istəyirəm. Bizi hal-hazırda izləyən, bizə baxan, bilirsiniz ki, tamaşaçılar da eyni deyil. Tamaşaçılar var ki, sevərək baxır. Tamaşaçılar var ki, sevərək hansısa verilişin, hansısa aparıcının yolunu gözləyir. Təbii ki, bu müxtəlif ola bilər. Çünki hər kanalın sima olaraq öz aparıcıları var. Ürəyiniz istəyən kanalda saxlayırsınız, oradan seyr etməyə davam edirsiniz. Qonaq ürəyinizə yata bilər, musiqi ürəyinizə yata bilər, gedən söhbətlər ürəyinizə yata bilər, aparıcını bəyənə bilərsiniz. Ona görə o kanalda qalırsınız. Amma içinizdən elə izləyicilər var, elə tamaşaçılar var ki, daha çox sosial şəbəkədə gününü keçirdən, vaxtını keçirdən, məlumatları qətiyyən bilməyən, o sözləri ancaq oradan görən, ondan bundan eşidən, o qədər işi bilməyən insanlar var ki, onlar sadəcə olaraq ancaq tənqid etməklə və kiminsə haqqında nəsə yazmaqla kifayətlənə bilirlər. Dünən bir çox məqamlar var idi. Mən arada olur, vaxt tapdıqca girib şərhləri oxuyuram. Məşhur simaların paylaşımlarının altında olan şərhləri oxuyuram. Və doğrudan da baxıram ki, o qədər bilgisizsiniz ki, o qədər düşünmədən bəzi şeyləri yazırsınız ki, dünən bir ara medianı günahkar çıxartdı hər kəs ki, media işçiləri istər televiziya olsun, istər sosial şəbəkə saytları olsun. Güya biz diqqətsizik, güya biz sənətkarlara qiyməti gec veririk. Siz bilmirsiniz burada nələr yaşanır. Siz bilmirsiniz ki, o sənətkarlarla, o ifaçılarla, o əməkdar artistlərlə, o xalq artistləri ilə hansı problemlər yaşanır, hansı problemləri həll etməyə çalışırıq, onlarla bağlı nələr yaşanılır, zəng vurub nələr söylürük, onlar nələr deyirlər. Yəni, bax, bu çərçivənin içərisində baş verənləri görmürsünüz. Kənardan baxıb qiymət vermək əlbəttə ki, çox asandı. Dünən Nigar Camal Aygün bəylərlə, Aygün Hümmətova ilə olan duetini səsləndirdi. Göz yaşlarına boğuldu. Təbii ki, göz yaşı olmadan onu necə ifa etmək olardı, onu da bilmirəm. Hətta ora belə girib şərhlər yazmışsınız ki, güya sağlığında dəyər verir. Dedinizmi ki, ondan sonra oxuyursunuz, ağlayırsınız, gözyaşı tökürsünüz, kövrəlirsiniz? Bəli, çünki biz tanıyırıq, biz özümüzü bilirik, biz o insanları bilirik. Zəng vurub, efirə gəlin, zəng vurub, nəyəsə ehtiyacım varmı deyə soruşduğumuz insanları bilirik. Və o gözyaşları bizim ürəyimizdən gəlir. Necə ki, Nigarın gözyaşları onun qəlbindən gəlirdi. Çünki yaşanmışlıqlar var. Nələr yaşanıb siz bilmirsiniz. Kim nə ödüyüb, bu inanın ki, maraqlı deyil. Kim nə oxuyub, yəni bu qətiyyən maraqlı deyil. Kim orada neyniyib, kim orada nə qədər məvacib xərcləyib, nə pul qoyub o duetə, nə klipə, kim pul xərcləyib. Yəni, budurmu indi söhbət? Biz o boyda sənətkarı itirmişik. O boyda sənətkar dünyasını dəyişib, amma sizə maraqlı olan nədir? Nigarla Aygün Ümmətova duet oxudu. Görəsən, o vaxtı bu duetin pulunu kim vermişdi, bu klipi kim çəkdirmişdi, siz vaxtında dəyər verdinizmi? Bəli, biz dəyər veririk. Biz kimə
vaxtında, layiqincə necə dəyər vermək lazımdır, onu da gözəl bilirik. Yaxşı, mən o izləyicilərdən soruşmaq istəyərdim. Kaş ki, mənim qarşımda olardınız və soruşardım. Aygün Hümmətovanın hansı konsertinə getmişsiniz bugünə qədər? Pul verib, hansı konsertə bilet almışsınız? Onun hansı anında yanında olmuşsunuz? Bəlkə xəstələnəndən sonra bir zəng vurmuşsunuz? Bəlkə gedib onu tapmışsınız? Sənətkar da axı, maraqlanmalıydınız. Amma bütün bunlar medianın üzərində qalır. Bütün bunlarda ancaq media günahkar çıxardılır. Ona görə də bildik, bilmədik. Xahiş edirəm, heç nə danışmayın. Onsuz da öz haqqımızda eşitdiyimiz şayələr, senarilər bizə bəsdir. Heç olmasa dünyasını dəyişəndən sonra o sənətkarların haqqına girib, o sənətkarların adından nəyisə qeyd eləyib, güya ki, siz çox bilirsiniz, söz atmayın. Nə mediaya, nə televiziya işçilərinə, nə aparıcılara, nə yazarlara. Arada bir insan da gərək günahı özündə daxtarsın. Ki, görün, mən görəsən, neynəmişəm, neynəməmişəm. Bugün maraqlı qonaqlarımız var və görüntülərimiz də var, çoxlu sayda. Xəbər turumuz olmalıdır, mənim canım sevdam dünən hazırlamalıydı. Və bugün gənclər var, hansı ki o gənclər bizim üzümüzü güldürməyə çalışırlar. İllərdir artıq bu ad bizə tanışdı və hər məktəbdə, hər kollecdə, hər universitetdə hamı istəyib ki, onun bir KVN qrupu olsun. Məhməd, güldürə bilərsən insanları. Yox, sancaq ağlada bilərsən mahnılarından. Yumor isim var. Amma yumor var isim. Oy, o gözlərindən də hiss olunur əslində. Hə, bax, o yumor hissi olan uşaqları dəvət edəcəm bura. Və bir də gözəl, sarışın bir xanım gəlir. İndi gəl, bir yerini alacaq. Təbii ki, sponsorlarımıza təşəkkürdən sonra. Və keçək yavaş-yavaş qonaqlarımıza. Mən gəncləri istəyirəm dəvət edəyim. Sonra musiqi ilə gözəl sarışın xanımımızı bura dəvət edəyəyik. Deməli, əvvəl bilmirəm, indi onu özlərindən soruşacağım. KVN qrupları quranda yaş həddi var idi mi, yox idi mi? Musiqi ilə qarşılayaq, yaxşı mı? Var idi, yox idi, bilmirəm, yaş həddi. Çünki hərdən elə cavanların içərisindən bir orta yaş nəslinin nümayəndəsini də görürdük. Çox da ona gülürdük. Doğrudan mı? Ay, nə gözəl. Əla, əla. Onda KVN-çiləri dəvət edirəm bura. Bu dövrün KVN-çiləri, müasir KVN-çilər. Səttar Qulamov, Ənvər Lətifov. Çatan ki, solayan bir bahçı vardır. Qumdara bağlı gündə gülmək. Yazıq o şəxsi ki, qaralı qabaqdır. Nə qədər yaraşır insana gülmək. Nəzik o şəxsə ki, qara qabaqdır, nə qədər yaraşır insana gülmək. O zaman mən bir də təqdim edirəm. Pərvin yoxdur? Pərvin bir balaca səsi ilə problem olduğuna görə bugün təəssüf ki, iştirak eləyə bilməyib. Səsinə görə? Bəli. Bizim yanvar ayının 15-i, 16-sı konsertimizdir. Ona görə biz gecə-gündüz məşq eləyirik. Bu məşqin nəticəsində onun səsi tutulub. Siz neçə yaşınız var? 25 yaşımız var. 27-də məndə. 27-də. Ay, maşallah. Əvvəl 25-27 bizə böyük gəlir ya, yox. İndi uşaq gəlirlər. Ay, bu az yaşda bu KVN-çilər adını siz qazanmışsınız. Qazanmışıq deyəndə həm də davam etdirik. 2015-ci ildə. Ənənəni davam etdirir. Ənənəni davam etdirik. 2015-ci ildə komandamız yaranıb. Universitet tərkibində, Bədən Tərbiyəsi və İdman Akademiyasının tərkibində yaranmışıq. 2019-cu ildə Azərbaycan çempion olmuşuq. Ondan əvvəldə Azərbaycan kuboqunun, tələbə kuboqunun sahibi olmuşuq. 2019-cu ildən bu yana isə biz müstəqil şəkildə fəaliyyət göstəririk. Həm production kimi. Dəstək varmı? Az da olsa. Bizim keçmiş KVN-çilərimizdən filan var mı dəstək? Bəli. Onlar bizim təbii ki, böyüklərimizdir. Az çox məsləhət alırıq. Nə gözəldir, amma nəyəsə, hansısa adətən önəni belə davam etdirmə çox gözəl bir şeydir. Amma yorulmadan. Bəli, digər KVN işlərdən fərqli olaraq biz istəyirik ki, gələn il komandamızın 10 illiyidir, 2025-ci ildə. Maşallah! İstəyirik ölkəmizi beynəlxalq arenada təmsil edək.
Rusiyada. Yəni fizika komandası adıyla Azərbaycanda. İstəyirik demə. Edəcəyik. Edəcəyik. İstəyirik Azərbaycanı, Azərbaycan mədəniyyətini, Azərbaycan dəyərlərini beynəlxalq arenada necə lazımdır təmsil edəyək. Ay, özə indi əsl məqamıdır da. Bəli. Əsl məqamıdır və əsl yeridir ki, Azərbaycanın adını məhz bu sahədə də bütün dünyada tanıtmaq. Təbii ki, təbii ki, bəli. Nə gözəl. Və öz musiqinizlə istəyirəm əslində açılış eləyəsiniz. Özlərini var imiş qısa musiqiləri. Ona görə bir daha sizə təqdim edirəm. 10 ildir artıq fəaliyyət göstərirlər. 10 illiklərini qeyd edəcəklər. Və əlbəttə ki, biz də əlimizdən gəldiyi qədər, soruşacağım birazdan o dəstəkçilər kimlərdir. Amma hər mənada yəni o dəstəyə ehtiyacları var. Çünki onlar Azərbaycanın bugün baxın gülən simalarıdırlar. Gülən və güldürən simalarıdırlar. Səttar Qulamov, Ənvər Lətifov, Pərvin səsi batdığına görə gəlir. Səsi batdığına görə gəlir. Xoş gəldiniz. Sağ olun. İndi isə bilirsiniz ki, xanımlar olmasa ortam darıxdırıcı olar və 2 ildir ki, sərasər, 2 ildir ki, ard-arda efirimizə gələn bizim çox özəl və çox gözəl bir qonağımız var. Ramilə xanım. Mən onun adını niyə Sara, mən onu Sara deyirəm. Deyim, Sara deyim ona. Gəl, öldürəcək eləməli. Sarışınlığına daha da sarışınlıq qatan, daha da gözəlləşən Sarit Yosef gəlir. Xoş gəldin, xoş gəldin. Xoş gəldin səni, şirin və bal aparıcı. Bizim İzraildən gələn, neçə ildir gəlirsən artıq? Mən 8 ildir. Verilişimizə neçə ildir gəlirsən? İkinci, üçüncü ildir də. Üç ildir qonaqsan da. Deyəsən dörd. Dörd oldu. Deyəsən. Maşallah. Amma darıxdım, gəldim. Qocalır, qocalıram, vaxt uçur. Haydı, hanı? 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 Nə hanı? Daha da gəncləşirsən. Ay, yaxşı görək. Amma elə də. Qadınlar ürəklər edir bir-birinə yalandan tərif yazdırsın. Yox, məndə yalan yoxdur, bilirsən də məni. Az çox tanıyırsan, Uzay. Az çox tanıyıram səni. Az çox. Sən xətirini çox istəyirəm mən. Sağ ol, var ol, teşəkkür edirəm. Biz ailəvi vabşə səni çox sevirik. Həmişə sənə baxanda deyirik ki, aparıcılar çoxdur. Amma bu, yəni, gülər üz, ballıq ancaq səndə var. Ay, ay, ay. Amma elədir axı, elədir. Gülüşünə baxanda Uzay. Bu sözlərdən sonra belə ürəkdən deyə bilərəm ki, xoş gəlmişsən. Çox təşəkkür edirəm. Xoş gəlmişsən. Sağ ol. Saçlar yenə saraldı. Bəli, bəs sənki ilə nə oldu? Sarı sənə çox yaraşırdı. Məndə o mövsümlükdür. Hə, amma qayıdarsan. Qayıdaram, qayıdaram. Eyla. Eyla, xoş gəldim. Eyləşək. Eyləşək, eyləşək. Sizin qrupun adında qalmışam mən. Fizaka? Fizaka az öncə qeyd etdiyim kimi... Fizaka, nədir o fizaka? İdman Akademiyasının tərkibində yarandığımız üçün 2015-ci ilə Fizkulturun Akademiyası, o vaxt rus dilində oynayırdıq biz KV-ni. Elə o vaxtdan bəri komandanın adı elə belə də qalıb, müstəqil olandan sonra da artıq bu adına fəaliyyət göstəririk. Şirlər xəzinəsi də qəşəngdir ama. Bəli. Şirlər xəzinəsi. Heç ağlıma gəlməzdi Şirlər xəzinəsi. Ötən konsertimizin adı daha maraqlı idi, TikTok namə. TikTok namə. Hə. Ötən konsertimiz 2022-ci ildə olmuşdu konsertimiz. 5 gündən sonra növbəti konsertə hazırlaşırıq. 2022 ili elə dedi ki, elə bir o qədər keçmiş zamandır ki, 2022 il. Hə. Amma baxırsan ki, 2 il keçib də üstündən. Uzun fasilə oldu bəli. Gənclər onsuz da nə qədər ola bilər? Onda belə çıxır ki, neçə yaşından bu komanda var? Mənim 17 yaşım var idi bu komandanın quranda. Deməli, qazancı da olub ki, qalmışsınız da orada. Tələbə olanda yox, tələbə olanda biraz öz cibimizdən xərcləyirdik. Sponsor gedirdim, tapırdım. Tələbə vaxtımla əlaqəli. Gedirdim, tapırdım. İndi kömək eləyən yox idi. Təbii ki, universitet rəhbərliyindən. Digər universitetlərdə necə bizdə də elə idi. Yəni, bu acı gerçəkdir də. Yəni, hər yerdə bizim konsertimizə də əslində. Maraqlı bir əhvalatda danışacağım sizə. Hələ bu
kömək etməklə bağlı. Ondan sonra biz artıq gördük ki, özümüz öz ayağımız üstündə dayana bilirik. Production kimi başladıq fəaliyyət göstərməyə, əsas reklam rolikləri çəkirdik. Əslində insan biraz o barədə, yəni iş sahəsində, bu hər peşədə belədir. Gərək özünü tutana qədər sən nəsə, yəni bu işə nəsə qoymalısan, bu işə yatırımın olmalıdır ki, sonra o artıq sənin adına işləsin. Biz 2019-cu ildə Azərbaycan çempionu olanda bizim kongres mərkəzində böyük bir finalımız olmuşdu. Zal demək olar ki, ağzına kimi dolu idi. Maşallah. Çempion olandan sonra mən komanda ilə görüşdüm. Komandaya dedim ki, gəlin sağollaşaq. Akademiyadan gəlin sağollaşaq. Mən artıq kongres mərkəzini doldurmuşam. Cibimə də oradan gəlib. Yəni artıq sizə ehtiyacım yoxdur. Dediniz? Yox, elə yox. Elə demədim. Dedim ki, mən özüm şəxsən. Production-a sözəm. Bu production fəaliyyəti bu istiqamətdə olacaq. Kim mənlə olacaqsa, problem yoxdur. Amma artıq universitet tərkibində olmayacaq biz. Hər halda yəni? Hər halda. Çünki 2019-cu ildə mən də universiteti bitirmişdim. Bizim əsas üzvlərimiz də, həmçinin Ənvər özü də universiteti bitirmişdi. Artıq biz estafeti istəyirdik gənc, necə deyərlər, nəsilə verək. Bu, yeni Səttarlar gəlsin, yeni Pərvinlər, Ənvərlər, Pənahlar gəlsin. Çox təəssüf ki, bu olmadı. Həm karantin oldu ondan sonra, həm digər faktorlar oldu. Amma şükürlər olsun ki, biz bugünkü günə kimi yəni, özümüzü saxlaya bilmişik, fəaliyyətdə qala bilmişik. Danışacaq bu barədə. Əslində, sizin kimi çox gənclər zamanında çox production-lar yaratdılar öz aralarında və çox işlər gördülər. Amma nədənsə televiziyaya daha çox üstünlük verdilər. Bir çoxları dağıldı, bir çoxları senari yazmağa başladı, filmlərə getdi, başqa bir yerlərə getdi. Yəni, bu qədər əzimli olub, o işin içində qala bilmədilər. Ona görə də bugün ürəkləri bəlkə də o yumor hissi ilə döyünür, amma heç cür artıq bu birlikdəliyi yarada bilmirlər. Reklamlardan sonra qayıdırıq. ...2024 başlar-başlamaz Azərbaycan mədəniyyətində ağır itkilər baş verdi. Ard-arda sənətkarlarımızı itirdik. Əməkdar artistlər Gülbahar Şükürlü və Aygün Bəylər dünyasını dəyişdi. Qarmon ifaçımız 62 müğənni Aygün Bəylər isə 48 yaşında vəfat etdi. Xalq artisti Aygün Kazımova yeni fotosessiyası ilə gündəmə gəldi. Fotolar Türkiyədə lent alındı. Pop diva, top və cins şalvarla obyektiv qarşısına keçdi. Qeyd eləyək ki, müğənni bugünlərdə Bilmək Olmaz adlı mahnısını təqdim etdi. Şəkillər də həmin klipin çəkilişi zamanı çəkildi. Xalq artisti Mina Xalarov Bakıda Dreamfest adlı beynəlxalq musiqi festivalının keçiriləcəyini açıqladı. Müğənni bu barədə Dubayda Jara Fest musiqi festivalı zamanı məlumat verdi. O, həmin anın görüntülərini şəxsi hesabında paylaşdı. İyulun 24-dən 28-nə də keçiriləcəyi Dreamfestdə 250-dən çox sənətçilər səhnə alacaqlar. Aşıq Samir Əliyeva istirahətə yollandı. Sənətçi tətil üçün məhz Misiri seçdi. O, gəzintisindən lentə alınan görüntülərini sosial şəbəkədə paylaşdı. Həmin görüntülər maraqla qarşılandı. Sevilən müğənni Zamiq Hüseynov konsert proqramı ilə çıxış etdi. Paytaxt məkanların birində gerçəkləşən gecədə maraqlı anlar yaşandı. Zamiq kameramız və mikrofonumuz önünə keçərək bir sıra açıqlamalar da verdi. 4-5 aylıq aradan sonra yenidən konsertlər silsiləvi olaraq davam edir və biz əlbəttə ki, bunun davamlarını böyük saraylarda gözləyirik. İnşallah hamısı olacaq. Duet gözlənir mi, bəs kimlənsə? Duet gözlənilir, amma hələ ki, bunlar sir olaraq qalsın, çünki etdiyim işlərimi çox vaxt tam hazır olmamış, yəni deməyi sevmirəm. Ümumiyyətlə, yeni mahnı məndə həmişə arxivdə bir 20 dənə yeni mahnılarım olur ki, hazır olur.
ve zamanı geldiğince biz bir onları təqdim edirik. Qeyd elə ki, Zamiq Hüseynov fevralın 1-i Gəncədə İcazə Ver adlı solo konsert proqramı ilə çıxış eləyəcək. Kimi dileklərə günəş olur dolusun, həyat quran dileklərə bu nəvəmiz tövbə olsun. Səhər kimi dileklərə günəş olur dolusun, həyat quran dileklərə bu nəvəmiz tövbe olsun. Bugün nefesli nemen, bahar hevesli nemen, en hoş tövbemiz olsun yüreğden sevenlere. Bugün nefesli nemen, bahar hevesli nemen, en hoş tövbemiz olsun yüreğden sevenlere, yüreğden sevenlere, yüreğden sevenlere. Teşekkürler. Kıvende de vardı mahnı. Okuyursunuz da orada hem de. Konsertte. Konsertte kimler var orada? KV'de ama şey olmurdu, o parodya falan orada sizde de var. Parodyalarımız var. Var. Ama bu konsert biraz azdı parodyalarımız. Ama olacak. O TikTok adı neydi? TikTok name. TikTok name. Orada kimler parodyalanmıştınız? Orada esasen məhv olan gəncliyi. Biz orada sətir altı TikTok'un üzerinden qurmuşduq. Həmin konserti. Bəzi problemler olmuşdu ki, biz onu sonra efirə verə bilməmişdik. O da texniki problemlerle əlaqəlidir. Ama bu konsert bir balaca dəstəyimiz daha yaxşıdır deyə, daha yaxşı texniki vasitələrlə, daha yaxşı hazırlaşaraq istəyirik ki, konsertdən sonra biz layihəni efirə verək telekanalların birinə. İnşallah. Ay, uğurlar sizə. Görüntülərimizi də redaktorumuz hazırlasın. Çox azmaz mən də istəyərdim ki, o abu havanı yaşayaq. Sarif. Sarit. Sara. Sara. Bax, hər dəfə də Azərbaycana gələndə sənə gəlirəm, amma adımı bilmirsən tam. Amma Sara da deyə bilərsən. Əslində Sara deyil. Prosa səhnə adım Sarit. Sara demişdinsə, mən də ağlımda Sara qalmışam. Sara qalsın. Necədir vəziyyət? Pis. İnşallah ki, yaxşı olsun da. Dünyada vəbşə həmrəmanlıq olsun, yəni sülh olsun. Sülh olsun. Yəni, vallaha. Gözəl şeylər olsun. Müharibəsiz bir dünya istəyirik hamımız. Rahat yaşamaq. Amin, amin inşallah. Evimizdə rahat oturmaq, güvənərək. Ancaq deyib güləy də. Onda bu musiqə də təsir edir də, yox? Əlbəttə ki, iş olmur. Bomba atırlar. Necə konsertə edə bilərik? Hər şey olan insanın eşqi də ölər. Əlbəttə ki. Azərbaycanda fəaliyyət göstərmək tərəfin necədir bəs? Azərbaycanda bu qədər gəlirsən, gedirsən. Bəli. Yaxşı iş təklifləri almırsanmı? Alırıq, Moskvadan da alırıq. Gəlmədən bura Moskvadan almışdım. İki dənə toyumuz olmalıydı. Amma uçuşlar uçuşa görə problemdir deyə ona görə gidə bilmirik. İzraildən o tərəf biraz problemli. Elə burada problemli oldu. Gələnəcən problem alındı. Amma dedim, mən gəlməliyəm də. Mütləq gəlməliyəm. Çoxdan da uca gəlmirəm. Yəqin onda özəl həyatı filan da unudarsan. Özəl həyat, sən uca... Biz eyni şey deyik artıq. Nə deyik? Sevgiyi danışmışdıq da keçən dəfə. Mən vəbşə təklif eylədim ki, mən sənə tapım, gözəl sevgi eləsən də mənə kömək eləyəsən, sən mənə tapasan. Nə? Hə? Necə? Elə danışmışdıq, yadından çıxdı. Necə?
Elə. Az biz onu kainatdan istədiyik, tapaq. Həyat bizə onları göndərsin. İnanırsan, mən axtarışa çıxmışdım, Evji. Axtarışa çıxmışdım. Həlbəttə ki. Mənim üçün. Bəli. Sən Allah necə bir adam axtarırdın? Sən dedin ki, sən istəyirsən kişi kimi bir kişi olsun. Aha. Bəli, mən demişdim, bal olsun. Sən də gülmüşdün mənə zarafat eləyərək. Demişdin ki, bal nədir? Kişi gərək kişi olsun belə. Güclü olsun. Hə. Vursun, söksün, bal. Elə olmaz. Bəxtiyar, nəyə gülürsən, bəxtiyar? Mən də dedim ki, güclü bir xanıma, işi gücü yerində olan xanıma, ağıllı xanıma, gözəl və bal xanıma gərək belə elə... arzuladıq da, oradan da Ələnçin olmalı da Fəridlə, bir-birimizə elə gözəl hisslər arzuladıq. Məhz o xəyal. Ya o xəyallar boşdur onsuz da. Uşaqlıqdan bəri nəyin xəyalım qurmuşuqsa, heç biri xəyalımızdakı kimi olmadığı üçün artıq bu acı həqiqətlərlə Səhid, qarşılaşmışıq və bunları artıq olduğu kimi qəbul eləməliyik. Əslində oca acı da deyil, belə daha yaxşıdır. Məncə də. Tək olanda 100 problem olur. Cüt olanda 1000 milyon problem olur. İndi daha yaxşıdır. Deyəsə, çətin oca, taparsan daha. Hə, çoxdan şey problemliyəm. Gərək belə olsun. Anam deyir ki, istəyirsən həm qəşəng olsun, həm xasiyyəti yaxşı olsun, həm işi gücü olsun, hər şey istəyirsən. Arif mən nə danışır? Həm simic olmasın, həm bu olmasın, həm o olmasın. Deyir, tay nə istəyirsən? Da nəyə, nə axtarsan sən? Bilmirəm də. Ya yox, elə bir şey yox. Axırda gələndə hər şeyi unuduram. Elə bir canlı yoxdur həyatda. Yoxdur da, yoxdur. Nə axtarırsan? Hə, uca vso, axtarış bitdi. Gitti. Axtarma onda. Sən niyə axtarmalısan ki? İndi huzuru və o lazımdırsa, gözəl şeyləri özümdə tapıram. Qarşına çıxardacaq onsuz da məncə də axtarmağa dəyməz. O düzdür. Ailəlisiniz, bəylər? Amma Ənvər subay. Ay maşallah, ona da çatdırıb. Təbii ki. Adam ona da çatdırıb bu qədər işin gücün arasında. Biz o görüntülərə baxa bilərikmi? Arxada, hə. Hansı konsertdən idi o görüntülər? Deməli, nə vaxtı konsertimiz? 15-i, 16-sı. Bu ayın 15-i, 16-sı. 19-cu ildə olan konsertimizdir bu. Hansı verişdəsiz orada? Dilar xanımın verişində. Ay, Dilar xanımın verişində, nə gözəl. Bu, çempion olduğumuz oyundur kongres mərkəzində. Həmçinin çempionluq qeyd etmişdik. Kaş ki, bütün heyətlə burada olardınız. Ən azından növbəti verilişlər. 10 nəfər burada olardınız, biz də sizi izləyərdik. Biraz ürəyimiz açılardı. Bəli, biz də izləyərdik təbii ki. Dəvət alırsınız mı verilişlərə? Çempion olandan sonra bir neçə verilişə dəvət almışıq. Hətta telekanallardan iş təklifi də almışdıq. Bəs ondan gedir də söhbət. Elə belə olur ki, biz itiririk sonra o köməkçilərdə. O vaxtı pandemiyadan əvvəl biz belə qərara gəlmişdik ki, indi o vaxt SMM daha yaxşı gedirdi. SMM sosial media marketing işləri, korporativlərlə işləyirdi. Biz belə qənaətə gəldik ki, bu işi davam etdirək. Hazır production açmışıq, hazır köməklik göstərir. Bəzi seriallara, filmlərə biz prodüser, administrativ dəstək belə göstərmişik. Nə danışırsınız? Bəli. Daha çox bizdə senaristlərə ehtiyac olur. Bəli, elə bizim özümüzdə də, bugünkü gündə də ehtiyac var. Biz özümüz yazarız. Yumor hissi güclü olan və bel altı vurmayan, yəni normal senaristlərə doğrudan həmişə ehtiyac var. Sizin fərqliliyiniz nədir bəs? Eşitdim demişsiniz ki, bizim yumorumuz, yumor hissimiz hamıdan fərqlidir. Nədir o fərqsizdə? Aşağı-yuxarı biraz eynidir. Bizim təşkilatçılığımız, bizim işə, necə deyərlər, can yandırmağımız fərqliyimizdir. Bizim 2015-ci ildən biz nə qədər oyunlarda olmuşuq, universitetlər arası. Sizin inandırım ki, bizi ilə paralel oynayan universitetlərdə çox istedadlı uşaqlar var idi. Onların bəziləri indi yaxşı yerlərdə işləyirlər. Bəziləri tamam başqa sferada özlərini sınayırlar, amma KVN-də qalsaydılar, mən sizə inandırıram ki, çox yaxşı uğurlar əldə eləyə bilərdilər, hətta bizdən də çox ona görə. Bu da biraz prodüser dəstəyindən irəli gəlir. Hər komandada yaxşı senarist ola bilər, yaxşı aktyor ola bilər, yaxşı qrimyor ola bilər, amma yaxşı prodüser mütləq şəkildə olmalıdır. Komandanı bir araya yığmaq, komandanı... necə deyərlər,
irəliyə aparan bir... Komandanın başçısı kimdir? Komandanın kapitanı mənəm. Kapitan. Bəli, komanda. Hiss olunur o dəqiqə. Təbii ki. Qoymadın ki, uşaq ağzını açsın. Bayaqdan. İndi Ənvərə indi söz verəcəm bu konsertlə əlaqəli məşğul. Ənvər, bilirsinizmi nə kimi xatırladır mənə? O evdə belə sakit. O mənə. Səhər yeməyi vaxtında, günorta yeməyi vaxtında, axşam yeməyi vaxtında sakit oğlan uşaqlar olur. Yox, indi siz bunu konsertdə görərsiniz. Bəli. Nə edirsən konsertdə? Orada daha çox saxlamışam. Yaxşı, biletləri necə alıb gəlirlər sizin konsertdə? Biletləri biz xüsusi dəvətnamə şəklində hazırlayırıq, xüsusi olaraq qonaq eləyirik. Çünki bilet satmağa elə də usta demiş ki, raşot götürmürük. Daha çox dəvətnamələr eləyirik. Yəni bizim sponsor, elə yaxşı sponsorlarımız vardı ki, biz bilet satmırıq. Bileti biz tələb olanda... Bunu yaxşı mənada dedin de, yəni yoxsa kinayə ilə dedin? Yox, yaxşı mənada dedim. Yəni bir neçə sponsorumuz var. Biz tələb olanda bilet satırdıq universitetdə, tələbə yoldaşlarımıza satırdıq. Bir maraqlı əhvalat da danışmaq istəyərdim sizə. Deməli, 2018-ci ildə, 18-ci ildə, 19-cu ilə keçəndə yeni ildə bir konsert eləmişdi. Konsertin adı 2018 Plus idi. Bu konsertin adından istifadə edib çox bilet satmışdıq. Lakin bu təşkilatı işlərlə əlaqəli olaraq bizim... Maraq dairəmizdə, maraq dairəmiz 2018 plus, düşünüblər ki 18 plus zarifatlar olacaq burada. Sevərək qaçıblar. Amma onu görməyiblər. Çünki universitetdə eləyirik bunu, universitetin rəhbərliyi var, o var, bu var. Bizim sponsorumuz var idi, Bangiların biri bizə sponsorluq eləmişdi. Lakin bizim büdcəmiz aşmışdı deyə. Akademiya demişdi ki, mən köməklik eləyəcəm. Yəni, akademiyada səlahiyyətli şəxslər demişdi ki, kömək eləyəcəyik. Bizim səhv etmirəmsə, 300 və yaxud 400 manat pulumuz çatmamışdı. Çünki dekorasiya qurmuşduq, mikrofonları özümüz gətirmişdik, xanım aktrisalarımıza geyimlər, rekvizitlər, əməlli səhnəni doldurmuşduq. Konsertdən sonra yaxınlaşmışdım ki, bəs bizdə 300 manat pulumuz çatmayıb, hamımız tələbəyik, işləmirik. Mənə dedilər ki, biz nə 300 manat, biz maaş veririk, akademiyanın obüsü tərəfində korpus tikirik, nə bilim, bubüsü tərəfini təmir edirik, onu eləyirik, bunu eləyirik. Qaldım belə, baxdım, dedim ki, siz bu 300 manatla bu qədər işləri görə bilirsinizsə, yəni halı mənə döyürədin, yəni. Ay, nə gözəl. Yəni, belə bir maraqlı hallarla biz rastlaşmışıq. Yaxşı, siz dəvətnamə verib öz izləyicinizi oraya çağırırsınız. Bəli. Yaxşı, mən sizə baxan tamaşaçım. Deyəcək ki, onda niyə çağırıb oturmuşsan onları orada? Bizim afişamızda əlaqə nömrəsi var, həmçinin sosial şəbəkələrimiz var. Ora yazanlar olur, müraciətlər olur. Müraciət edib, yəni gələ bilərlər, bilə bilərlər. Bəli, təbii ki. Xanımlara dəvətnamə vermişsiniz. Xanımlara, bəli, bizim dəvətimiz olacaq inşallah ayın 15-i. Gəlməsə, gələrəm şəxsə. Ay Allah, ay Allah. Piçatı qoydu da. Bəs sağ. Bəli, bilirəm. Yeni layihən xeyirli olsun. Təşəkkür edirəm. Uğurlu olsun. Can ürək. Can. Bizim də verilişimizdə bilirsiniz ki, bütün maraqlı söhbətləri hər şeydən maraqlı, hər şeydən önəmli və pullu reklamlar kəsir. Səsi çox gözəldir, yox? Çox sağ ol. Səsi çox gözəldir. Təşəkkürlər. Musiqi tərzində də o qədər fərqliliyi var ki, bilməm, niyəsə mənə Yunan havası da gəlir arada, o dəniz kənarı filan. Can. Tam sənlikdir. Təşəkkür eləyirəm, çox sağ ol. Səndən belə gözəl sözlər eşitmək mənim üçün şərəfdir. Əstəğfurullah. Yeni layihəndən danış. Deyəcək, gəlib ancaq məndən danışır. Bu boyda yol gəlməsən, yeni layihəndən danış. İndi yeni işlər işləyirik, yeni mahnılar işləyirik. Özüm də yazıram, bəstələyirəm. Duet moddur, bax duet. Bilirəm. Çox dəbdədir. İndi istəyirəm Namiq Qaraçıxurlu ilə oxuyum. Amma indi görüm də xalq artisti Aygün Kazımova icazə verər, yoxsa yox? Can, ikisini də buradan salamlayıram. İkisini də sevirəm, çox-çox-çox sevirəm. Namiki də çoxdan tanıyıram. Elə biz də İzrailə də gəlmişdi konsertdə. Bəli, bəli. Hətta onun İzrail konsertinin də görüntülərini ancaq və ancaq mən Sözvazda təqdim elədim. Bilirəm, görmüşəm də. Və istəyirdim
uca illərdir, uzun illərdir. Mən uca uşaqlıqdan 97 ildən bəri mən uca musiqidəyəm. Uca bilirəm kimdən yəni mənə yaraşar oxumaq, nə musiqi yaratmaq lazımdır. Yaxşı, Namiq, Namiq sənə musiqi olaraq yaraşar, yoxsa sima olaraq yaraşar? Yəni onu qərar verəcəksən. Həm görüntü olaraq, həm oxu səs olaraq, səslər bir-birinə uyğun olacaq məncə. Qəşəng olacaq. Xahiş edirəm Ramilə, Namiqə zəng vurun. Zəng vurun Namiqə. Yəni, mən əlimdən gələn eləyərəm ki, bu duet baş tutmasın. Hələ şey olsa, mən inanıram, niyə ki, mən bugünə qədər nə demişəmsə, eyləmişəm, piçatı da qoymuşam. Bugünə qədər kimlə nə işləmək istəmişəm? İstəmişdim Kamilə Nəbiyeva mənim mahnımı oxusun, oxudu. Aynı, güzel. İstəyirdim Nigar Şabanova mənim mahnımı oxusun, oxudu. İndi duet də düşünürük Nigarla, elə... O birisi müğənnil. Daşı Röyə'ya da mahnı yazmışam inşallah. Beğenə oxuyan. Xəbəri var mı? Var, göstərmişlər. Dostlarım. Bizim dostlarım eyni kurukda. Ama Röyə'da bir xasiyyət var. O mahnını bəyəndisə, o özü onun üstündə düşəcək onsuz da. Ki, baş tutsun. İnşallah düşəcək də. Mən inanıram öz yoluma. Ama mən məsələ, bax, o tərəflərin hamısına inanıram bir Namiq məsələsində. Niyə? Aygün icazə verməz. Namiq qaraçıxırlı ilə ancaq məncə Aygün xanımın duetləri möhtəşəmdir. Yox, onlarınkin öz yerində deyil. Onlar o imzanı qoyublar. Anlayırsan mı? Sima olaraq da bir şey var ki, adamın yanına ancaq o yaraşa bilər, onun da yanına o yaraşa bilər. Aparcı olaraq da ancaq mən yaraşa bilərim. Hə, o heç, o, sənin yerini heç kim tuta bilməz. Mən də tuta bilmərəm əlbəttə ki. Canım dostum, Allah onu var eləsin, xətrini çox istəyirəm. Və illərdir də bizim o gözəl dostluğumuz davam edir. Allah ailəsini qorusun, dualarını qorusun. Bilirəm, inanmırsan, amma inşallah alınanda mən burada sənin verilişində... Bir yerdə oxuyarım. Ay, inşallah. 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 Amin. Biləsən ki, neçə illərdir, nə burada söz verilibsə, illər sonra o, inan mənə ki, yəni alınıb, baş tutub. Hətta bir neçə nəfərdən də mən ona görə çox küsmüşəm, çox incimişəm ki, burada verilən sözlər, hətta burada mahnı istəmişəm müğənni üçün bəstəkardan. İmkanı olmayıb mahnı alsın. Burada mahnı istəmişik. Elə bir bəstəkar onu mahnı yazıb göndərib ki, o mahnını partlayış edib, amma təqdimatını başqa verilişdə edib. Ya bu nə qədər düzdür, nə dərəcədə düzdür? Düz deyil. Mən də arada qalmışam elə. Boş-boş işlərimdən. Amma mən söz verdim də, alınanda, burada. İnşallah, inşallah. Tezliklə də Namiq qonağımız olacaq, Allah qoysa. Və mən çox sevirəm ki, Namiq efimizə gələndə çalışdığım qədər tək onu dəvət etmək istəyirəm. Studiyada o tək olur və konsert ləzzətində, konsert dadında bir efir olur onda. Sizə də arzuluyuram o pillələri qalxmağı. Amma sizə mani olanlar da var da yəqin ki. Az çox olur təbii ki. KVN-də həmişə olub. Bizim televiziya məkanında da var insanlar ki, yumur hissi çox güclüdür. Məsələn, son bu illər ərzində məncə komedixana kimi uğurlu hələ ki bir şey yoxdur ortala. Bəyənirsiniz mi? Bəyənirik bəyənməyinə. Sadəcə olaraq, mən onu demək istəyərdim ki, KVN tamam başqa bir janrdır. Mən sizi görmək istəyərdim əslində aktor kimi. Tamam başqa. KVN-də əsas Razminka var. Hazır cavablığı var. İndi bu üzümüzə gələn konsertimizdə mən sosial şəbəkələrdə bir anons da çəkib paylaşmışam ki, kreativ sual verən, maraqlı sual verən tamaşaçıya sponsorumuzdan hədiyə verəcək. Yəni nə qədər maraqlı sual olacaq bizi, bir o qədər biz maraqlı cavab verəcək və gülməli olacaq və konsertin də ümumi metrajı bir o qədər maraqlı olacaq. Yəni KVN-in əsas özəlliyi budur, Razminka. Yoxsa nəyəsə səhnələşdirəndə ən birinci ağlınıza nə gəlir? Yəni gündəmdə olan kimlərdir, kimdən necə istifadə etmək olar? Bu dəfəki gündəminizdə kim var? Bir balaca siyasətə toxunmuşuq. Dünya siyasətinə təbii ki. Bayaq qeyd etdiyiniz kimi, indi dünyada hal-hazırda müharibələr baş alıb gedir. Bir balaca ona toxunmuşuq. Həmçinin də gündəm.
Bizim çox yaxşı bir səhnəciyimiz olacaq, elçilik. Sonuncu səhnəniz olacaq. Elçilik. Elçilik. Məhz gündəmlə, bilavasitə gündəmlə əlaqəli olan bir şeydir. Çünki hal-hazırda... Elçi gedəndir? Yox, elçi qəbul eləyəndir. Elçi qəbul eləyəndir. Belə bir obrazı var. Mən elçi gedirəm. Belə bir bizim Amma çox kasıb olur yəni. Mənim adamım deyil. Doğrudan. Təbii ki, səhnə olaraq biz onu çok ölçüyə qoymuruq. Çox gözəl siman var. Təşəkkür edirəm. Gözlərinizin gözəlliyi də ona deyil. Doğrudan qeyri-adi obraz olaraq, personaj olaraq çox maraqlısınız. Bizim məşqlərimiz haqqında da Ənvər istəyərdim məlumat versin. Biz çox gərgin şəkildə hazırlaşırıq. Nə qədər xanım var? 4 xanımımız var bizim komandada. 11 bəydir. Texniki tərəfdən də var bizdə, prodüser, administrativ heyətimiz, onlar da bəylərdir. İşi qruplar. Bəli, təbii ki. İşi qruplar. Sponsor olandan sonra təbii ki, yəni, iş qurmaq... Ona görə də ürəkdən danışır, sponsor ürəkdən. Var ki, bu qədər ürəkdən danışır. Hə, o qədər ürəkli danışıram ki, hətta sponsorumu burada da təqdim edə bilərəm. Yəni. Hətta. Bəli, onu deyil. Hətta. Bəli, improvizələri yoxdan mı, təəssüf ki? Bayaqdan gözləyirəm ki, haradasa bir improvizə çıxacaq. Hətta elçilik söhbətində belə, amma çıxmadı. Elçiliyi, onu konsertdə saxlamışıq da biz bütün... Elçiliyi bax, inşallah sənin üçün eləyəcəyik. İnşallah. Buradan sizin qanlıya tək elçiləri düzülər. Toya kimi sən küsməsən, toydan sonra düzələr. Buradan sizin qapıya tək elçiləri düzülər. Toya kimi sən küsməsən, toydan sonra düzələr. Toydan sonra düzələr. Hamının maraqlı əslində elçilik sərgüzəşti var. Doğrudan maraqlıdır. Hər, həyatımızın hər mərhələsində o silinməz xatirələr var ki, gülərək xatırladığımız bəzi məqamlar var ki, onlardan biri elçilikdir. Amma müasir elçiliklər fərqlidir. Siz hansı dövrün elçiliyinə toxunmuşsunuz? Biz sosial şəbəkənin üstündə qurulmuş bir... Yenə sosial? Bəli. Aha. Ona görə. Gündəmə toxunuruqsa... Gündəmin də... Bizim... Deyilə bir nəfərin adında gündəmdə nəyə toxunmuşsunuz, kimə toxunmuşsunuz daha çox? Bu konsertdə görərsiniz də. Müğənnilərdən, aktorlardan. Müğənnilərdən yox, biraz yazıçılara toxunmuşuq. Hətta. Hə, yəni o mərhələni keçmişsiniz. Yazıçılar İttifaqının yeni üzvlərinə toxunmuşuq. Elza Seyidcahan. Yox, o Yazıçılar İttifaqıdır. Hə. Belə, gündəmin əsas xəbərlərinə toxunmuşuq. Hətta. Elza'ya toxunmayın, ha. Niyə? Çox pis durmaq. Şehri yazarlar. Çünki cavabı çox qəşək gələcək ona görə. Elza'dan cavab gələcək. Bizim sonra konsertimizi dikər o. Uğurlar. Təşəkkür uğurlar, inşallah. Kim nə iş görürsə, hamıya uğurlar. Sənə də uğurlar. Təşəkkürlər. Çox sağ ol. Amma yaxşı, bu dəfə yaxşı ideyalarla gəlmişsin. Bax, gördün, daha inanmadın mənim ideyalarıma. Ama... İnanıram. Zaman göster... Gəl, ben çok inanıram. Tamam. Hem sen de inan. Hem dedin ki, burada deyilən söz axırda alınır. Bəli. Bircə Fahir Ağayla keçən il ki, kainata göndərdiyim mesajlarım alınmadı. Ama ondan başka her şey alınır. Ayda. İndi gözəl şey demiştin, axırda şey... Biz başka şey istəmişdik də. Tersine getdi. Biz kainata göndərmişdik o mesajı. Canlı-canlı oxutdursam səni. Əslində bir çox şey demək istəyirdim. Mən bu xanımı çoxdan tanıyıram. Belə canlı yox, görməmişəm heç vaxt, amma çox gözəl səsi var. Sosial şəbəkədən bir-birimizə daşı like deyilirik. Çox gözəl səsi var. Aha. Çox sevirəm xanımı və bol uğur arzu edirəm sənə. Yaxşı, o qızın çox gözəl səsi var. Sizin bilirəm. De canlı oxumağa səsiniz var mı? Biz onsuz da İzrail konsertlərə gidəndə canlı bir İzrail havası əstirib burada. Dur. Dur. İstərsən bir balaca şey oxuyum. Bizim Quba Yahudilərin dilində şurda içüklə əyillə balalaymuni. Amma bilmirəm indi bilir yoxsa. İçüklə əyillə balalaymuni, şirinə əyillə balalaymuni. Gəl daha peşəkar musiqi mikrofonu. Əsənə əyillə balalaymuni. Nə dincə əyillə balalaymuni, içüklə əyillə. Arif məndir mikrofonu oxu, mən də işidim.
o biri mikrofonu oxu. Aa, bilir ki. İçük, içükley ile balalay muni, şirinay ile balalay muni, eseley ile balalay muni, ne deyince ile balalay muni, içükley ile balalay muni, şirinay ile balalay muni, eseley ile balalay muni, ne deyince ile balalay muni, xisren ki eğer iş xovmi xendü, sabah sabah mahuzu o mizanu xisran ki eğer iş xo mi xendu sabah sabah mahuzu o mizanu as parço iş as zokun iş ni tersu her çüre o istura mi soxu as parço iş as zokun iş ni tersu her çüre o istura mi soxu içikle illa bala laymuni şirine illa bala laymuni asala illa bala laymuni dinçe illa balalay buni. Çok sağ olun. Dayanın. Dayanın. Bu mahnını eşitse Namik görəsən duet oxuyar mı? Tariflə bilmirəm ama bak Namik'in ürəyini almaq üçün da bir şey oxu ki mən göndərəcəm ona. Bak İsrailli ifaçı səninlə duet oxumaq istəyir. En birinci, ben başlayanda birinci mahnım Rıja'ya idi. Ondan başladım ve 10 yıl ondan pul kazandım. O bu mahnıyla. Rıja'ya. Обязательно, обязательно я на рыженькой женюсь. Обязательно, обязательно подберу жену на вкус. Обязательно, ах, обязательно, я на рыженькой женюсь. Обязательно, ах, обязательно, подберу жену на вкус. Рыжая, рыжая, ты на свете всех милей. Рыжая, рыжая, не своди с ума парней. Рыжая, рыжая, ты сама себе полней. Рыжая, рыжая, не своди с ума парней. Ара вай вай, вай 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 вай, ара вай вай, вай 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 вай, ара вай вай. Ara vay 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 vay. Teşekkürler. Bu mahnı bütün rıjılar pulu qutarandan sonra. Bəli. Sarşınların, rıjıların pulu qutarandan sonra bu mahnıya da ehtiyac qalmayıb. Deyirəm ki, Namik Qaraçıxurlunun ürəyini almaq üçün bir şey oxu. Meyxana bilirsən? Yox. Namikin mahnılarından bəs. Başlayın, mən devam edeyim de. Yadımda deyil sözlerin, deyil heyecandan, yadımdan çıxar. İnanırsınız ki, mənim de yadımdan çıxdı. Bilirəm, hiç babşı körladım, hiç babşı da adımı da eşitmək istəməyəcək. Deyəcək ki, mənim heç bir mahnımı bilmirsən, ay qız. Elə suallar vermə də mənə də. Yaxşı, ən məşhur mahnılarından bir. İş görmək istəyirsən. Bu gecə yum gözlərini, xəyalına gəlim gedim. Darıxıram, heç olmasa bir özünü görüb gedir. Alacağım. Ne var? Namik seçim elə, Namik. Deyəsən, səni seçərim, məni yox. Namik, iki duet ortağından birini mütləq seçməlisən. Vay, vay, vay. Mən şans verdim ona ki, sənin mahnılarından birini oxusun. Və sən seçim edə biləsən, amma ifa etmədi. İndi kömək eləyirəm. Tamam. Yəni, jestir edək, bəlkə qarşılığını alarıq. Davay. Bu gecə yum gözlərini, xəyalına gəlim gedim. Darıxıram, heç olmasa, bir üzünü görüb gedim. Alacağım, bu candısa. Onu sənə verim gedim, sən ömrünü
sır, mən də rahat ölüm gedim. Qulaq asın cəmaət, mən danışım rəvayətli. Onu bilmirsənsə. Onu bilmirəm. Namiqin yerinə yox deyirəm. Ay qız, sən ucu seçildin. Və indi istəyim də alınmayacaq. Baş verə kaş, elə bir möcüzə. Gələk yenə səninlə üzüzə. Baxışların danışar dərdimi. Yetər ki, biz dayanaq göz gözə. Baş verə kaş, elə bir möcüzə. Gələk yenə səninlə üzüzə. Baxışların danışar dərdimi. Yetər ki, biz dayanaq göz gözə. Yetər ki, biz dayanaq göz gözə. Yaxşı cavab alacaq. Heç narahat olma. Əsas odur ki, yaxşı mahnı olsun. Və əsas odur ki, yaxşı işlər olsun. Anlayırsan mı? Yaxşı işlər. Son qoyaq burada. Özü burada yoxdur, daha ki bu danışılır. Baxın, rəvayəti bilmirsənsə, mütləq onu əzbərlə. Yəni, o pasport mahnıdır. Düz deyirsən. Onu mütləq bilmək mahnıdır. Bilmək lazımdır. 100% bilirsiniz. Rəvayəti bilirsiniz. Ben bilirəm aslında. Sən gəlməkdir. Aha, mən də bilirəm, əzbər bilirəm. Aha. Bakılı olasan. Yəni? Rəvayəti bilməyəsən. Yəni? Və meyxananı bilməyəsən. Mənə dedin onu, yoxsa özündə Bakılısan? Mən özüm Bakılıyam. Ay, nə gözəl. Xoş gəlmişsən. Həm yerlim. Qulaq asın cəmaət, o danışır rəvayət. Aha. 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 Nə çatın məsələ oldu bu? Ay. Qulaq asın cəmahət, mən danışım rəvayət. Bu məhəbbət aləmi çoxsuna vermiş qəmi. Mən də əzab çəkmişəm, çox izdirab çəkmişəm. Xeyli ömür sürmüşəm, çox haqsızlıq görmüşəm. İndi isə bir... Burada biraz... Boş. Kaba eşqiyi də biz. Haa. Bəli. Ya biz öyrəşmişik Namiqin səsinə, ha? Bəli, amma... Bəyənmədin, hə sən? Bəyənmədi, Ənvər belə bəyənmədi. Bəlkə ürəyindən başqa, bu boyda səhnə verilib sizə, mikrofon, musiqi, tərtibatı. Ürəyindən heç nə keçmir. Dedim yox, valla yox, sərçədən bülbül olmaz. Dedim yox, gözəllikdə Zümrüt xanıma çatan olmaz. Gəl! Ay, əla! Azərbaycanlı olaraq ürəyim gedir bizim qəlbimizdə olan bu musiqi sevgisi ki var. Hər musiqini dinləyirik, hər musiqini qəbullanırıq, sevirik, hər hissimizi musiqi ilə dilə gətiririk. Nə xoş bizə ki, musiqi duyumu da hər kəsdə var. Maşallah Azərbaycanda hamı oxuyur, hamında musiqi zövqü də fərqlidir. Ona bir şey deyə bilmədim, bir şey deyə bilmədim. Kimə qulaq asırsan bugünkü gündə? Məsələn, Azərbaycan musiqisi. Qəşəng sual. Azərbaycan musiqisi. Mənə dünya starlarını olsa dinləyirik. Hə, düz deyirsən. Azərbaycanda. Azərbaycanda. Heç dünya starlarının da hiti yoxdur. Yəni, yalan nə deyim. Mən dinləyəndə, məsələn, 90-cı illərdən başlayıram dinləməyə. Nə var idi, orada var idi. İndi yoxdur, belə qulağa yatımlı, maraqlı bir mahnı yoxdur dünyada. Mahnı yox, amma ifaçılar, gözəl ifaçılarımız var. Gözəl ifaçılar, məsələn, bilmirəm, keçən dəfə danışmışdıq ya yox, amma Elton Hüseynəliyevi çox-çox-çox sevirəm. Elton sənətkardır. Hə, çox sevirəm. Bir də xanımlardan, Kamilə Nəbiyeva dediyim kimi çox sevirəm onun ifalarını. Məsələn, nəsə öyrənmək istəyəndə, nəsə özüm bilmədiyim bir şey, nəsə onlara qulaq asıram ki, bəlkə özüm də nəsə öyrənərəm.
Aha. Məndən də burada öyrənənlər olub. Olub çünki bəli. Amma bizim boğaz, İsraildə boğazlar başqa cürədir. Sizdə muğam başqa cürədir. Ona görə mən özümkini buraya gətirəndə o da maraqlı bir şey idi. Sən kim öyrənib ki bizimkilərdən? Mən demirəm ki, şey xalq artistləri belə, amma özüm işlədiyim müğənnilərlə olub ki, mən fikir bildirmişəm, oxumuşam ki, belə oxu, elə oxu, belə düzəltmişəm ki, bilsinlər. Ay, nə gözəl. Aha. Var orada da tələbələrin? Yox, müəllimə deyiləm. Amma fikrimi bildirməyi xoşlayıram və çox su deyirlər ki, Sarit, sən musiqidə, yəni bu işdə yaxşısan. Bilirəm ki, yaxşıyam. Həm müğənni olaraq, İsraildə həm konsert aparıcı olaraq, yəni bu işdə yaxşıyam. Həm oxuyanlara qulaq asanda qıraqdan mən bilirəm necə onları şey necə daha qəşəng lazımdır. Bəli, o sən dediyin söz düpbədüz o. Çox şirinsən. Üzürlü sanki mənim Azərbaycan dilim çox da şey. Çox şirinsən amma. Təşəkkür edirəm. Mən səni anlayıram, sən də məni anlayırsan. Aa, esas odur. Sizin var mı musiqi duyumunuz? Təbii ki. Ənvər tələbə olanda gitarada çox yaxşı ifa eləməyi bacarırdı. Mənim bizim elə tədbirlərdə çox çıxışları olub Ənvərin. Bir müsbət, bir mənfi cəhətim var. Mən oxuyanın xaric oxuduğunu duyuram. Amma hardan, hansı notdan oxumalıdır onu bilmirəm. Amma yəni istər müğənni, istər yeni başlayan yanında yəni inanmıram ki, xaric oxuya bilsin. Hə, amma anında, notunu bilmirsən. Notunu bilmirəm, amma bilirəm ki, o notdan oxumur yəni və çalan ifaçı o notdan ifa etmir. Sən kimi dinləyirsən gün ərzində? Mən yeni estradadan, yəni müğənnilərdən Tünzarlə xanım, Zamiq favoritimdir yəni. Çox bəyənirəm müğənnini, Röya xanım, çox bəyənirəm, Aygün xanım özü olsun. Sevə-sevə dinlədiyim müğənnilərdəndir. Ay, Zamiqin bir mahnısı var, ürəyim gedir, axır vaxtlarda onu. Harda görür, hətta bir məclis var idi. İkinci dəfə oxutdurduq onu ona. Bu yaxınlarda yeni musiqisi Işığızı gördü. İcazə ver. İcazə ver. İcazə ver. İcazə ver, hə. Mən necə maşında playlistimdə son zamanlar qulaq astım musiqini. Və o mahnının ən gözəl bir cümləsi var. Deyir, gözündən axan yaş da gözəl axır. Elə gözəldir ki, ah sözləri də özləm. Ümumiyyətlə, Zamiqin çox mahnılarının, yəni sözlərinin bəlli bir mənası var. Çox istedadlı gənclər çalışır. Ən əsası bizə lazım olan çalışır. Bax, sonra deyərsən mikrofon təklif eləmədilər mənə. Sağ ol. Gitarasız gəlib deyə ona görə biraz hazırlıqlı gələrdiniz. Hazırlıqlı gələrdiniz. Arif müəllim, o necə olur ki, mən sən xaric oxuduğunu bilirəm, xaric oxuduğunu, amma hansı notda oxuduğunu bilmirəm. Qulaq duyumu deyərdim mən. Qulaq duyumu daha məndə. Şəbmol? Şəbimol. Nəsə dedi, amma gəlsə zarafatca dedi. Satirik dedi. Yumoristik. Əsl köməyim burada otur be. Bütöv, bütöv o yumor hissini özündə cəmləşdirən adam. Necə oldu o? Şəbimol? Şəbimol. Bemol. Bemol. Təzə notun adıdır. Şəbimol. Reklamlar. Alma attım nar geldi, köyüne yaldım dar geldi. Alma attım nar geldi, köyüne yaldım dar geldi. O yandan kölge düştü, ele bildim yar geldi. O yandan kölge düştü, ele bildim yar geldi. Gel, gel, gel maralım ceyranım gel. Ay aman gel, gel, gel maralım ceyranım gel. Gel, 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 gel maralım ceyranım gel. Ay aman gel, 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 gel maralım ceyranım gel. Ceyranım gel, ceyranım gel. Ürəyinizə sağlıq, səsinizə sağlıq. Sizin komandanın o brüsləri hardadır? Bugün hamı yarımçıq gəlib bizə. Hardadılar? Yəqin onlar Ay, sizə Allah var eləsin, sizdən var bəyəm. Kaş bütün gənclər sizin kimi olsunlar. Valla. Özüm səhər işə gəlmişəm, görmüşəm, görəm məndən qabaq oturur burada. Allah sizi var eləsin, canım mənim. Son dəqiqə xəbərlərini də ala bilərəm mi, Ramiləm?
bədbəx. Yanğınla bağlı. Ay, son günlər sosial şəbəkədə də ancaq bizi üzən xəbərlər olur. Dünənki yanğınla da bağlı ətraflı məlumatı əslində xəbərlərdən və sosial şəbəkədən də alacaqsınız. Əsas da ki, ARB-də yayımlanan xəbərlərin buraxılışlarını mütləq izləyin. Və səhərdən bəri əslində düşünürük ki, görün nə vəziyyət yaranır ki, hətta itirdiyimiz insanlar, necə ki, o uşaqlar dünyasını dəyişdilər. Düşünürsən ki, artıq bunun sayı artmasın. Yəni, bəla gəlir, bəlanı qəbul edirik, amma artıq say artmasın deyə də dua eləməyə başlayırıq. Hər gün bir xəbər, hər gün bir xəbər. Allah dünyanı qorusun, Allah hamını qorusun, Allah o körpələri qorusun. Hərdən də elə olur ki, inarsız elə xəbərləri oxumazlıqdan gəlməyə çalışıram, amma olmur canlı efir aparıcıları. Hər bir şeydən də məlumatlı olmalıdırlar. Ha, üstündən ötürüb keçirəm, amma mümkün deyil. Dörd uşağı itirdik, sayı artmayıb. Allah məsləhətinə qurban olum. İnşallah ki, onun da, o yanğının da səbəbi bilinəcək, araşdırmalarda bilinəcək. Səbəb yoxdur, hələ. Mən sosial şəbəkəyə çox girə bilmirəm efir zamanı. Gərək ətraflı onlara baxım. Mən sizə uğurlar arzuluram. İl təzə başladı. Düzdür, üzücü xəbərlərlə başladıq ilə. İtkilərimiz oldu, faciələr oldu. Amma hər dəfə də yaxşılığa güman edirik. Hər dəfə hər şeyin yaxşı olacağını düşünürük. Hətta hər səhər əvvəl başqa şeylər arzuluyurduqsa özümüz-özümüzə, indi ancaq yaxşı xəbərlər arzu edirik. Canımızın, əzizlərimizin, doğmalarımızın sağlığını arzu edirik. Allah ölkəmizi qorusun. Allah dünyada olan bütün balaları qorusun. Amin, inşallah. Bütün körpələri qorusun. Yəni, o qədər artıq dua eləcəyimiz, arzulayacağımız tərəflər də dəyişib. Gör, nələr arzulayır. Vaxt var idi, pul para arzulayırdı. Vaxt var idi, nə bilim, dünyanın səyahət eləyək, filan yeri gedək. Artıq o qədər adiləşib ki, hər şey. İndi sağlıqdan başqa heç nə arzulamırıq. Təbii ki, indi bizim yaşımızda olanlar onu arzulayır. Siz nə arzulayırsınız, bilmirəm. Gənclər. Elə onlar da həmən üçün. İnanıram ki. Sağlam olmaq, güclü olmaq. Bəli. Yəni, bütün gənclərə arzu edirəm mən, təbii ki. Rəqibləriniz var? Təəssüf ki, yox. Yoxdur. Yəni, bizim sferada, bizim yaşlılarda yoxdur. Amma istəyərdik ki, olsun. Nəsə, bir fəaliyyətdə olan bir komandalar olsun. Bugünkü gündə bizə təkliflər var. Sözün açığı istəyirlər bu KVN-də, KVN hərəkatını davam etdirsinlər gənclər arasında, gənclər evləri, digər universitetlərinin nəzdində olan komandalar arasında bərpa eləsinlər çempionatı, lakin mümkün deyil, eləyə bilmirlər. Neçə dəfədir, hətta indi... Ümumiyyətlə, Dəbdən, mən bir ara hətta bilirdim ki, Dəbdən düşüb artıq. O vaxt KVN komandaları yadırsadırsa, universitetlər aralarında yarışırdılar, hətta məktəblilər aralarında yarışırdılar. Bilirsiniz necədir, Zümrüt xan, mən bir dənə maraqlı bir faktı mə istəyirəm. Deməli, 90-cı illərdə, bu 2000-lər ərəfələrində İncəsənə teatr işçiləri bəyənmirdi bu KVN işçiləri ki, KVN işçiləri bir dənə zarafat edirlər, çıxırlar efirləri, bütün telekanalları, hətta bu tək Azərbaycanda yox, bütün SNQ məkanına aid idi. Gəldi bu KVN işçilərin dövrü 2000-ci illərin əvvəllərinə kimi, bu proses getdi, sonra Vaynerlər gəldi. KVN işçilər başladı Vaynerləri bəyənməməyə. Dedilər ki, biz neçə ildir səhnədəyik, zarafatlar eləyirik, televiziyalarda layihələrimiz var. Vaynerlər çıxırlar bir dənə markanın sponsorluq əlində energetik içki kimi edirlər. Bizdən çox qazanırlar. İndi də elə bir dövr gəlib ki, Vaynerlər TikTokerləri bəyənmirlər. Rəssalam. Yəni, bu belə bir maraqlı... Birazdan TikTokerlərdə başqa gənclər bəyənməyəcəklər. Allah bilir, indi kimi bəyənməyəcəklər. Növbədə görə bizi nə gözləyir. Sizə uğurlar arzu edirəm. Bir daha konsertin vaxtını deyək. Yanvarın 15-i, 16-sı Gənc Tamaşaçılar Teatrında. İnşallah, sizə uğurlar. Uğurlar, bol gülüş və bol sponsor arzu edirəm. Zarit, mənim canım, sənə də uğurlar. İnşallah o duetini burada gerçəkləşdirəcəksən. Təşəkkür edirəm, sabah 7 saatdə görüşürüz.